Azad edilmiş ərazilərdə qurulan Smart City, Smart Village, yəni ağıllı şəhər, ağıllı kənd konsepsiyasının icrası uğurla davam etdirilir. Tikinti işləri ilə maraqlanmaq üçün Zəngilan rayonu Ağalı kəndindəki ağıllı kəndə yollandıq. Qarabağın girəcəyindən artıq burada gedən işlərin miqyasını anlamaq olur. İşğal müddətində burada törədilən vandallıq izlərini silən əməkçilər həvəslə çalışır. Zəngilanın Ağalı kəndində ağıllı evlər tikilir. Hazırda 60-dan çox evin artıq bünövrəsi tikilib. Və bundan sonra da işlər qızğın şəkildə davam etdiriləcək. Bildirildi ki, növbəti ilin ilk aylarında artıq bu qəsəbə təhvil veriləcək. 20-dən artıq evin artıq ən azından qara işləri belə deyirdin arasında beton və daş işləri yekunlaşmaq üzrədir. Artıq bir çox evlərdə ev daxili təmir işlərinə də başlanılıb. Yəni demək olar ki, bizə cənab prezidentin də qeyd elədiyi vaxtda növbəti ilin birinci rübündə biz bu sürətlə getsək bütün işləri vaxtından da tez yekunlaşmağa qadir inşallah. Qeyd edək ki, müasir dünyada ağıllı şəhərlərin yaradılması qloballaşmanın və 4-cü sənaye inqilabının yaratdığı bir çox problemləri də aradan qaldıra bilər. Həmçinin şəhərləri daha davamlı, əhatəli və təhlükəsiz hala gətirmək BMT-nin davamlı inkişaf məqsədlərindən biri olaraq müəyyənləşib.